Bugün bir qrup Bakı sakini Milli Məclis qarşısında etiraz aksiyası keçirib. Onlar iddia edirlər ki, Nərmanov rayon icra hakimiyyətinin başçısı Abidin Fərzəli və Azərbaycan Gözdən Əllər Cəmiyyətinin sədri Səmiyar Abdullayev tərəfindən aldadılıblar. 100-dən artıq insana rəsmi olaraq Bakı şəhər icra hakimiyyətinin və Nərimanov rayon icra hakimiyyətinin səlahiyyətli şəxsləri tərəfindən imza atılmış, üzərində dövlət gerbi olan və möhürlə təsdiqlənən sənədlər təqdim edildikdən sonra onlardan külli miqdarda pul alıblar və bildiriblər ki, Nərimanov rayon ərazisində gözdən əllər üçün tikilən binada onlara mənzil veriləcək. Gedeyim də gedeyim, fırlan Milli Məclisə də. Fırlan onun elə pantanın qabağına. Onlara verdim ki, bəli, yeni tikilən ev idi, qalan pulu da sonra verəcəkdik. Onlar da, bəli, həmən binadan dedilər 25% əlillərindir, 75% imkansızlarındır. Mən də həmən evdən almaq üçün pulu verdim. Dedilər, Ramotdurca, dedi, fərq etmə. İcranın nümayəndəsidir, adını bilmirəm, cəmaat verirdi və əlimə də kağız verdilər ki, artıq kağız da oldu, müqavilə kağızı. Bizi propiskaya götürdü, bizə Nərmanov icra hakimiyyətinin adı və peçatı üstündə. Sizi propiskaləmişlər? Bəli, bəli, bəli. Orada bizi propiskalədilər. Bir gün, iki günün içində həm şəxsiyyət vəsiqəmi dəyişdilər, həm ora propiskalə etdilər. Həm də əlimizə sərəncam verdilər və bina hazır oldu, paylandı, bizə ev vermədilər. O gündən bu günə də biz qalmışıq belə evsiz eşiksiz. Dedilər, artıq yox deyir. Bəli, ev paylandı, ancaq əlillərə. 106 nəfər. Təxminən 156 nəfər. 156 nəfər. Adım Nərminə. Pulumuzu alıblar. Nə evi verirlər, propiska elədilər bizi. Bir gün, üç gün ərzində sərəncam verdilər, peçatlı qolu 42 min manat. Yığmışam, işləmişəm. İndi etsən demirlər, deyirlər, yoxdur. Gözləyin, qəbul eləmirlər. Mart ayından. Hər yerə, hər yerə müraciət edəm ki, baxmırlar müraciət. Ali məhkəməyə müraciət olun. Müraciətimizə baxmırlar. Milli Məclisə də bir ağır şey gəliblər. Deyirlər ki, kimə vermişsiniz gönül onu tələb edin. Həmin adamı da ortadan çıxardıblar. Ortadan çıxardıblar. Həmin adamın video materialı yayılıb. Bəli, yayılıb, yayılıb. Bunu Nərmanov icra kimi. Bəli, bəli. Onlar alıb, gedib adımızı yoxlatdırmışıq orada. Adımızı yoxlatdırmışıq, adımız var orada. Sadəcə cənab prezidentin orada açılış eləyəndən sonra çıxış elədi ki, ancaq əlillərə veriləcək bu bina. Ondan sonra həmin adamı ortadan götürdülər. Biz də cənab prezidentdən kömək istəyirik, yardım eləsin bizə.